Paris sezonunun yaxınlaşmasıyla dediyimiz kimi virus infeksiyalarında artış müşahidə olunur. Eyni zamanda bu virus infeksiyalarının artması yuxarı tənəffüs yollarının və aşağı tənəffüs yollarının xəstəliklərinin ağırlaşmasına səbəb olur. Yuxarı tənəffüs yolları xəstəliklərindən sinusitlər, yəni bizim qaymarit, frontit dediyimiz xəstəliklər artır. Eyni zamanda aşağı tənəffüs yollarının allergik xəstəliklərindən bronxial asma xəstəliyinin artışı müşahidə olunur. Bronxial asma xəstəliyi haqqında biz ümumi bilsək də xalq arasında təfəkkür odur ki, asma xəstəliyi mütləq sinədə uzaqdan eşidilən xışıltı, xəstənin nəfəs ala bilməməsi, gəzə bilməməsidir. Amma asma belə bir xəstəlik deyildir. Asma heterogen, çox gizli keçə bilən bir xəstəlikdir. Yəni xəstədə elə yüngül əlamətlər verir ki, siz onu hiss edə bilməzsiniz. Məsələn, adi siqaret tüstüsündən xəstədə nəfəs darlığı olur ki, bu nəfəs darlığını o siqaret tüstüsündən bağlı. Amma bu asma xəstəliyinin əlaməti ola bilər. Digər başqa əlamətlər də asma xəstəliyinin əlaməti ola bilər. Ona görə bir əlamətləri hiss edən hər bir xəstə uyğun mütəxəssisə müraciət eləməlidir.